Sadece bir sonra fark etmesi. Bəli, yeniden Hamza salamlayıram. İnternet elə bil. Bəzən olur. Üzr diliyirəm inşallah. Bəli. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve muin. Bəs insanın özünə biganəliyi, yəni həyatın hansı mərhələsində məhdud olmaq, yəni günaha məhdud olmaq, həyata, dünya dünya hayatı yani elə günah rəvayətlərdə ki buyuranda bir insan günah etsə yani dünya hayatına məhdud olmağı deyir, qeyd edir. Hədis oxuyurdum, rəvayət oxuyurdum. Buyurur ki inna rəcul yuznibu zənbə fəyuhramu salatəl leyl. Bir insan günah edir, yəni dünya həyatına məhdud olur, həyatı elə o həddə qəbul edir. Belə insan ki, günah edir, yəni həyata məhdud olur, dünya həyatına, o artıq gecə namazından məhrum olacaq. Çünki gecə namazı insana həyat bəxş edici amillərdəndir ki, insan öz bütün həm-qəmin dünya həyatına yönəldəndə, dünya həyatının özünə hədədəndə, günah yəni bu mənada, yəni qeyd edirəm, artıq gecə namazından məhrum olur. Və buyurur innəl əmələ səyyə günah əməl əsra fi sahibihi daha itidir o bıçaqdan ki insanın ətin kəsə, öz sahibinin ətin kəsə. Yəni bir nəfər günah edə, o günahın kəsiciliyi, o günahın təsiri iti kəsən bıçaqdan daha da təsirlidir. Yəni qoy biraz mən bunu izah verim. Mübarək Ramazan ayı və Qədr axşamı ki, dünən Qədr axşamı idi. Bayaq rəvayət də oxudum. Əslində tövbə etmək birinci növbədə bizim elə maddi həyatımızı sığortalayır. Baxın, bu çox mühümdür. Bayaq rəvayət oxudum ki, bir insan əgər günah edirsə və günah səbəbindən ölümün necə deyərlər? Günah səbəbindən ölməyliyin nəticəsi əcəl ilə ölümdən daha çoxdur. Yəni, insanlar günahların sayəsində daha çox ölümə yaxınlaşırlar əcəllərinə müqayisədə. Bəs günahdan tövbə etmək, yəni əslində, yəni ilahi mən həyatsızlığı, necə deyərlər, həyatsızlıqdan tövbə edirəm, həyatsızlıqdan sənə pənah gətirirəm. Və bayaq da, çünki bu söhbətlər, qabaqçı söhbətlər itdi artıq deyə mən bunları təkrar edirəm. Çünki kəsildi, internetimiz kəsildi, yenidən mən qoşuldum canlı yayıma. İnsan tövbə edəndə Qədr axşamında, yəni nə demək istəyir? İlahi, yəni həyatsızlıqdan mən tövbə edirəm. Yəni mən həyatımı əldən vermişəm. Mən yaşayışın ləzzətini əldən vermişəm. Çünki günahın ləzzəti, günahda qərq olmaq sonda insanın həyatını əlindən alır. Yəni, nə mənada? Yəni, insanı məhdud edir dünya həyatı. O dünya həyatı məhduddur deyə, aşağı həyatdır deyə insanı və bu həyat ilə, maddi tutumu olan həyat ilə ahirətə səfər edən insan o həyatı mənimsəyə bilməyəcək deyə orada nə yaşayacaq, nə öləcək. Və həmsinin, həm bərzəx aləminin həyatı, həm də ahirət. Bəs Qədr axşamında tövbə etmək, yəni həqiqətdə ilahi mən necə deyərlər, həyat eləmişəm. Hətta maddi həyatımı puç eləmişəm. Çünki maddi həyat qərardır ki, mənim üçün müqəddimə ola bərzəx bərzəx aləmindən sonraki ahirət həyatına. Bunu kimlər başa düşür? Bunu sağlam, fitrətli olan insanlar başa düşür. Buyurur, həyat üçün ağlayın, yəni tövbə edin həyat üçün. Fəfirru ilə Allah. Qaçın,
Tələsin Allaha doğru. Yəni həyat mənşəyinə doğru qaçın. Həqiqətdə insanın məhkum olmaq rəmzi ilahi məhkəməsində bura qayıdır ki, insan həyata nə qədər dəyər verdi. Necə deyərlər, həyat üçün nə qədər ağladı ki, bütün insanlar elə həyat üçün ağlayır. Sadəcə bəzi insanlar həmin o həyatında görür deyə dünyanın aldadıcılığı buradadır. Həmin o mütləq həyatdır. Qudrət, bu dünyanın qudrəti elə bilirsən, sənin üçün o mütləq həyatdır. Hətta bəzi vaxtı Allah Taala bəzi insanlara bu dünyada qudrət verir, səni mənim yoxlamaq üçün, imtihan etmək üçün. Hətta gəlir sənin həyatına maneçilik törədir, səni qoymur məscidə getməyə. Qədr axşamı, çox faciədir bu. Qədr axşamı insanları qoymurlar məscidə getməyə. Yəni, gedib tövbə etsin. Mən bilmirəm, mən istəmirəm bu haqda nə isə nəzər yürəm ki, elə söhbətlər edəm ki, gündəmə gəlsin. Hər halda gündəmin dərdi bu gündə olan məsələdir. Amma məsələyə diqqət edəndə bunun hikməti nədir, fəlsəfəsi nədir ki, bəzi insanlar bu həddə çatırlar. Artıq özləri ki, məhrum olur əbədi həyatdan, bərzəx aləminin həyatından ki, orada nələr çəkəcəklər, nələr dadacaqlar Allaha pənah. Allaha pənah ki, o gün rəvayətlər oxudum, deyir, belə bir səhnə görməmişəm bu dünyada ki, ahirətdə ondan şiddətlidir. Ölüm aləmində, bərzəx aləmində ondan şiddətlidir. Yəni, oranın səhnələri, oranın çox əcaib və faciəli, qorxun səhnələri bu dünyada yoxdur. İnsanlar niyə bu hala düşür, niyə ahirətin yandırır? Çünki bu həyatda müəyyən qüdrətə, müəyyən pul, məsələn, puldur, qüdrətdə bax, bunlara aldanır, insan məhdud olur, aydındır. Bu məhdudiyyət çox xətərlidir. Heç olmasa ağla, tövbə elə, qədr axşamı, bax, buna görədir. Dəfələrlə Quranda Allah buyurur, bir nəfər hətta münafiq olur, amma tövbə etsə, qayıtsa, yol açıqdır, qapı açıqdır. Amma çox təəssüflər olsun, bəziləri hətta özü ki, gedmir, tövbə eləmir, hətta insanların qabağını alır, məscidin qapısını bağlayır. Bu daha böyük bir faciədir. Bu, yəni, burada bunu göstərir ki, sən o həyata çatmaq üçün gərək cəhd edəsən, can atasan, əleykum salam. Sən gərək hətta maniyələri aradan qaldırasan, acılırsan və sənin elə o həyata çatmağın rəmzi budur ki, gərək o qüdrət eləsən, baş-başa qoyasan ki, sən batilsən, mənim yolum düzdür. Çünki əgər o maniyələr olmasa, hərəkət eləmir, hərəkətə gəlmir. Onun elə fəlsəfəsi budur ki, sən bir balaca hərəkətə gələsən. Bəs tövbə etmək, yəni həqiqətdə budur ki, sən bundan qabaq barmağı kəsimsən, bax, bu rəvayət bunu deyir. Bir nəfər günah edə, pis əməl edə, o pis əməlin kəsmək qabiliyyəti insanın ətini bıçağın kəsməyindən daha da itidir. Yəni, günah sənin varlığı kəsib doğruyur. Yəni, tövbə edəndə, məsələn, qədr axşamı biz tövbə edirik. Mənası nədir? Deyirəm, ilahi, mən günah etmişəm. Elə bil, bıçaq ilə öz barmağımı kəsib ayırmışam. İndi xahiş edirəm, sən bu barmağı götür, yapışdır yerinə. Bu mümkündür. Mümkündür bu cür. Yəni, indi mən bu dəqiqə bıçağı götürüm, barmağımı kəsim, sonra deyim, ilahi, sən mübarək Ramazan ayıdır və qədr axşamıdır, sən götür, möcüzə ilə barmağımı yapışdır yerinə. Hansı ağıllı insan məsələyə belə baxır, bu cür düşünür? Deyir, heç kəsmərəm barmağımı ki, mümkün deyil yapışmağı. Amma maraqlı budur ki, buyurur, pis əməl, insanın pis əməli, günahı. İnsanın elə öz barmağını, bıçağı kəsən, ətini kəsən bıçağdan da iti kəsicidir o günah. Yəni, günah sənin ruhubu, sənin həyatı bax belə doğruyur. İndi sən tövbə edəndə qayıdıb demək istəyirsən, ilahi, mənim həyatımı yenidən mənə qaytar. Elə bil, başımı kəsmirsən, barmağı kəsmirsən, bərzəx aləminin həyatını dərk edə bilməyəcəksən,
ahiret hayatını dərk edə bilməyəcəksən. İndi qayıdıb deyirsən, ilahi, həyatımı mənə yenidən qaytar. Maraqlı da budur ki, Allah burada bu möcüzəni hərrac edib. Deyir, mən bu möcüzəni həyata keçirdirəm. Tövbə etsən qaytarıram həyatı. Amma bunu bil ki, nəyi qaytarıram. Belə bir barmağı kəsimsən, indi yerinə qaytarıram. Kim məsələyə belə baxır? Tövbə edəndə biz qayıdıb deyirik, ilahi, bağışla, ürəyimi sındırmışam. Küsmə məndən. Biz tövbəyə belə baxırıq adətən. Yəni, ilahi, məndən küsmüsən, üzvü döndərmüsən o yana. İndi mən gəlmişəm, da gəlmişəm, ayıbdır mən. Sən ki, Allahsan, məni bu cür yola salma. Üzvü döndər mənə tərəf. Sən ki, ərhəmər rahiminsən. Sən ki, belə. Yəni, sonda hətta qayıdıb bunu demək istəyir ki, ayıbdır sənə ilahi. Yəni, bunu da nəuzubillah. Elə bir qayıdıb demək istəyir ki, ilahi, sənsin ayıbdır. Mən gəlmişəm, sən məndən küsmüsən. Küsmək söhbəti deyil. Sən öz varlığı yandırmışsan. Aleyküm salam. Hər vaxtınız xeyirli olsun. Bəs günah etmək buyurur və innəl əmələ səyyə. Pis əməl, günah əməl. Əsra'u fi sahibihi minəs-sikkini fil-ləhm. İnsanın ətini, zahiri barmağını, ətini kəsən bıçaqdan da iti kəsicidir günah. Yəni, sən tövbə edəndə, Allahın qapısına gedəndə qayıdıb demək istəyən, ilahi, mənim həyatımı qaytar. Necə ki, əgər barmağı kəsib desən, ilahi, barmağımı qaytar yerinə, bu həyatı qaytar mənə. Günah da belədir. Yəni, qayıdıb demək istəyirsən, ilahi, mənim həyatımı qaytar mənə. Bax, Peyğəmbər, imam bunun üçün ağlayırdı və tövbə etməyi insanlara sifariş edirdi ki, bil ki, sən nəyi əldən vermişsən, indi nəyi qaytarmaq istəyirsən. Həyat, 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 həyat məsələsidir. Sən yaşamağı əldən vermişsən. İnşallah, heç narahat olmayaq. Biz ölüm vaxtı ayağımızı üzü qibləyə uzadanda və ölümün o məstanəli halı insanı əhatə edəndə, insan məst olanda artıq səkaratul mov deyilər, insan bihuş olur, insan artıq hər şeyi yaddan çıxardır. Tamamilə insan özünə biganəli oradadır ki, insan həyatın dadın biləcək nədir. Oradadır ki, deyəcək ilahi, kaş olmayaydım, heç yaranmayaydım ki, bu halları yaşayaydım. Biz o halda kimlər xilas olacaq? Rəvayətlərdə buyurur, mömin insan bu dünya həyatından ürək qopartmaq istəməyəcək. Çünki artıq elə bir halda olacaq insan tamamilə, necə deyərlər, əli hər yerdən üzülüb, çox acı, çox çətin bir hal. Amma bu halda Allah Tala ona bir qoxu göndərəcək. Çox ətirli bir qoxu, o qoxu səbəb olacaq. Öz əhli əyalından, uşağından, dünya malından ürəyi qoparsın, rahat. Və bir də yeni bir qoxu göndərəcək, o qoxu səbəb olacaq, insan canın rahat versin. Bu can rahat, necə deyərlər, çıxsın. Yəni, Allah Tala insana həyat bəxş edəcək. Məqsəd budur. Ölən vaxtı insan həyatın nə olduğunu dadacaq. Mən qeyd edirəm, yenə qayıdıram əvvəlki günlərə. Zahirən biz insanlar özümüzə biganəlik, yəni həyata qarşı biganəlik, elə məqsəd budur. Onu bu dünya aləmində başa düşmürük. Çün bu dünya aləmində aldadıcı vasitələr çoxdur. Pul elə bilirəm, həyat rolunu oynayır. Qüdrət zahiri, bu qüdrət elə bilirəm, mənə həyat bəxş edir, məni yenilən. Əlbəttə, pul insanı yeniləndirir, insanda yenilik yaradır, amma bu yenilik müvəqqətidir, bu qüdrət müvəqqətidir. Nə qədər insanlar bu dünyada yüksək vəzifələrdə öz qüdrətlərinə məğrur olublar, indi dünyanın ən xoşbəxt insanı özün hiss edir, əgər misal hiss edə bilsə, əgər tutaq ki, yəni dünya baxmayaraq ki, insanı aldadır, o hissiyatı verir, amma çox vaxtı da elə həmin insanların burnundan gətirir, stres ilə yaşayır belə insanlar. Hər halda, o insanlar üzün bu dəqiqə
Bəli, dünyada hər şeyə əli çatır, istədiyin iradə etdiyi bir şeyi istədiyi vaxt gətirirlər, əmr verir, icra olunur, böyük bir vilayətə hakimiyyət filan, məsələn bu səbəblər və yeri gələndə məscidi də bağlayır, bu cür işlər də görür, amma vay o gündən ki, bunlar hamısı etibaridir, yəni bir anın içində hər şey əldən gedəcək, qutaracaq, kölgə idi, yəni həqiqəti yox idi. Orada artıq bu insanın çəkdiyi əzab artıq yer aləminə sığmır. Bu göy və yer aləminə sığmayan bir əzabdır. Bunu yalnız bərzəx aləmi bu acılığı götürüb öhdəsinə, ahirət və cəhənnəm götürüb öhdəsinə bu acılığı, çətinliyi. Bu insanın acılığı, çətinliyi bu dünyaya sığmayacaq. O insandır ki, qayıdıb deyəcək ölən vaxtı ki, köçür, qayıdıb deyəcək, ey kaş, mən əslən yaranmayaydım, bu əlimdə olanlar da heç olmayaydı məndə. Yəni, bu özüm üçün fəxr edirdim, özüm üçün dünya qurmuşdum, bir aləm qurmuşdum, hamısı yalan idi. Bax, budur. İnsan sadəcə bu dünyada bəzən aldanır bəzi yeniliklərə, bəzi müvəqqəti məhdud həyata, amma əsl həyatdan qəflət edir. Yəni demək istəyirəm, ağlamalıyız. Bu günlərdə qədr axşamlarının yeganə fəlsəfəsi budur ki, yəni əsl yeganə fəlsəfəsi budur ki, insan yeni həyat tapa. İlahi, bir gecəm min aya bərabər olsun. O necədir? Bu dünyanın bir gecəsi min ay həyatı mənimsəyə bilmir. Bu dünya həyatının tutumu yoxdur. O, yalnız ahirət və bərzəx aləminin həyatıdır və ələlxüsus ahirət həyatıdır ki, biz bu dünyada həmin o həyatı artıq dadmalıyıq. Aydındır, məsələ budur. Bəs özünə biganəli, yəni həyata məhdud olmaq, dünyanın qüdrətinə, puluna, ləzzətinə məhdud olmaq və bu cür insanlar, özünə biganə insanların əsas bariz əlaməti var idi. Bir əlaməti buydu ki, həqiqət ilə barışa bilmir bu insanlar. Bu dünyanın acılıqları ilə barışa bilmir. Bir nəfər ki, həyatı yalnız dünyanın qüdrətində görür, yalnız şöhrətində görür, pulunda görür. Bu insan dünyanın acılıqları ilə barışa bilmir. Yəni, xəstəlik vaxtı deyir, xəstəlik tez elə bir iş görür ki, o xəstəlik yadından çıxsın, ölüm yadından çıxsın, dünyanın çətinlikləri yadından çıxsın, yəni acılıqlar ilə barışa bilmir. Asif Mehdiyev, salam ustad, bir sualım var. Bir insan ki, hər ürəyi istədiyini yeyir, içirsə, halal da olsa bu mənfi bir şey deyilmi ki, əmmarə nəfsi böyümüş olmurmu ki? Bəli, bu sualıcı mən hökmən cavablandıraram, bu mövzumu bitirim inşallah. Günlər hətta xəta da baş verdi. Bizim canlı yayımda, mən bir dəfə canlı yayımdan xaric oldum, yenidən qayıtdım. Qoy mən mövzumu inşallah bitirim. Hökmən Asif Mehdiyev sizin bu sualınızı mən cavablandırım inşallah. Yaxşı sualdır bəli. Bəs biganəlik, yəni məhdud olmaq. Biganə insanın əlaməti budur. Həqiqət ilə barışa bilmir bu dünyanın həqiqətləri ilə. Yalancı və etibari şeylərə ürək bağlayır, aydındır. Özüm məst edir, acılıqları yaddan çıxardır. Əgər bu həll olmayıbsa, mənə deyin, bunu izah verim. İkinci əlaməti budur. Bu insan paxıl insana çevrilir. Əslən, dünyaya məhdud olmaq, həyata məhdud olmaq, dünya deyəndə çaşmayaq. Ümumən, həyata məhdud olmaq. Həyata məhdud olmaq, yəni ki, insan paxıl insana çevrilir, aydındır. Paxıllıq, yəni ki, mən özümü məhdud elədim və bundan başqa həyatı görmürəm. Elə bilirəm, elə Allahın qüdrəti də budur. Hətta paxıl insan ilk növbədə Allahın qüdrətini məhdud etmiş olur. Yəni, küfr edir, müşrik olur. Çünki gəlir, deyir, elə həyat budur. Həyat budur ki, mən Davud təkin hicamətçi ola bilim. Mən elə bu həyat, yəni bir dənə maşınım olsun, bütün həm müqəmib olur ki, qonşunun maşını var, mənim yoxdur. Mən də gərək o maşından alam. Bəlkə Allah sənə ondan yaxşı bir maşın verəcək. Yox, əsən onu görmür. Allahın qüdrətin məhdud edir.
olur her insanın hayatında. Bazı vakte insanın düşüncesi, fikri, bakışı o kadar dar olur, o kadar darlaşır. Sen değilsen daha kurtardı. Ben eğer burada bu işi edebilmesem, elde edebilmesem, benim hayatım puç oldu. Mesela bir nefer taksi şoförüdür. Koy misal vurayım. Taksi şoförü, herkesin hayatında bu baş verir. Şoför de görür bir nefer ondan qabaq bu kliyente yakınlaştı. Eğer bu signal vermese o klient bunu görmeyecek ve bunun maşınına minmeyecek. Ve signal verir ki tez ondan qabaq olan şoförün, taksinin, klientin uğrasın ve mindirsin maşına. Hansı düşünceden ileri gelir? Ele bilir ki Allah buna klient yetirmeyecek. Ve Allah da bilerekten yetirmir ona bir iki defa. Koy o necə deyirler? Tandır. Koy dikkat eylesin ki yani doğrudan Allah'ın kudreti məhduddur. Yani o klienti yetirə bilməz. Dostlardan biri yaxşı misal vururdu. Deyir biz təzə-təzə qab-qacaq işinə başlayanda, qab-qacaq satmağa deyir mən elə bildim ki biz bir il, iki il bu qab-qaşıq gətirib satacağıq, zamanat alacaq, ondan sonra da qurtardı. Ehtiyac olmayacaq daha. Hamısı alandan sonra daha qab-qaşığa ehtiyac olmayacaq və alverimiz dayanacaq. Deyir, mən belə düşünürdüm. Deyir, amma neçə illərdir, artıq 7-8 il, indi bəlkə 15 il olub bu söhbət. 6-7 il bundan qabaq idi o qardaş. 10-15 ildir artıq, 7-8 ildir biz alver edirik və gündən günə ehtiyac çoxalır. Gündən günə alverimizin çeşidi yuxarı gedir. Əslən insan, hətta maddi aləmdə də özün məhdud eləsin ki, bəli, yoxdur, o alınmayacaq. Birdən bunu ehsan eləsəm, məsələn, mən özüm evdə ac qalacağam. Bəli, bir iki dəfə ac qalacaqsan, amma o Allahın imtihanıdır. Mən ca bil həsənə fələhu əşr əmsalihə. Amma buna inansan, əgər ki, bir qədəm getsən, bir dənə ehsan eləsən, 10 dənə sənə qayıtacaq. Bax, bu məntiqə çatmaq lazımdır. Bu məntiq elə insani məntiqdir. İnsan sadəcə diqqət eləmir bu həyatın mekanizmasına. Sən həyata məhdud edirsən. İnsan həyata məhdud edəndə olur paxıl və başa düşmür bu ayəni ki, bir dənə versən, 10 dənə alarsan. Çünki Allahın qüdrətin artıq məhdud edir. Ona görə, mən sabah da bu məsələni inşallah biraz açıqlayaram. Mübarək Ramazan ayında, Qədr axşamında ki biz gəlirük məscidə tövbə etməyə, ürəyivə müraciət elə. Ürəyivə necə müraciət elə? Bax gör, həyatı məhdud etmisən ya yox. Hansı həyata məhdud olmuşsan? İlahi, mən hardan bilim hansı həyata məhdud olmuşam? Günahlarımdan ki tövbə edirəm. Bax ürəyivə, mən xahiş edirəm, qızıldan bir sizə qanun deyirəm, qızıl bir açar deyirəm sizə. Mübarək Ramazan ayında istəyirsən biləsən ki, həyata məhdud olmuşsan ya yox. Çünki məhdud olsan, həmin axşam Allah sənin tövbələrini qəbul etməyəcək, sənə baxmayacaq. İstəyirsən biləsən ki, məhdud olmuşsan ya yox, gör qəlbində bütün insanlar üçün xeyirxahlıq hissi var ya yox. Bütün insanlar üçün dua bilirsən ya yox. Ələlxüsus möminlər üçün. Çünki bütün insanlar deyəndə, çünki bəziləri Allahın düşmənidir, artıq onlar o rəhmətdən məhrumdular. Amma bununla belə Allahümme şfi kulle məriz, bütün xəstələrə şəfa, bu hal var. Yoxsa qəlbində deyirsən, xeyr, qonşum üçün hələ gözlə, görüm, fikirləşeyim. Yox, ürəyvə müraciət elə. Hələ görüm, o adam ki, dünənlərin məndən acı davrandı, ona o ki, layiq qəlbində. Gör, bütün insanların xeyirxahlığını istəyirsən ya yox. Mən sabah inşallah bunun rəvayətini oxuyaram. Əgər istəyirsən, biləsən, Qədr axşamı və mübarək Ramazan ayında tövbən qəbuldur, duaların müstəcabdır. Gör, qəlbin nə haldadır, həyata məhdud olmuşsan ya yox, Allahın qüdrətini məhdud etmişsən ya yox. Hardan bilim Allahın qüdrətini məhdud etmişəm, hardan bilim həyata etmişsən, bax gör qəlbində bütün insanların xeyrin istəyirsən ya yox. Mən rəvayətin sabah oxuyacağım, elə qəsdən saxlayıram sabaha, çünki vaxtımız bitib. Bu qəlbli insan, bu qəlbə malik olan insan, yəni artıq Allahın rəhmətini qəbul etməyə onda istedad var. Aydındır. İnşallah mən
bəhs edərik. Bəs özünə bicana olan insanın iki dənə əlamətini dedik. Bir əlamət budur, həqiqətlər ilə barışa bilmir. İkinci budur ki, paxıllıq xüsusiyyəti yaranır onda. Və üçüncü budur ki, o insan insanların xeyrin diləyə bilmir. İnsanlar üçün xeyir qəlbində hiss etmir. İnsanlar üçün dua edə bilmir. Bax, üçüncü əlamət budur. Yəni, özünə biganə olan insanı. Maraqlıdır o. İnsanın özünə biganəlikdən söhbət gedir. Amma o insan bir əlaməti də budur ki, insanların xeyrin istəmir. İnsanlara xeyrxah deyil. İnsanlar üçün dua edə bilmir. İnsanlara yaxşılıq etmək ürəyi yoxdur. Maraqlı budur. Yəni, istəyirsən, biləsən, özünə qarşı biganəsən ya yox, gör, insanlara qarşı biganəliyin var ya yoxdur. Gör, insanlara qarşı xeyrxahlığın vardır ya yox. Bütün insanlara. Əlbəttə, Allahın düşmənləri istisna olmaq şərti ilə artıq əgər insan bütün insanlara qəlbində xeyrxahlıq niyyəti ilə, hissi ilə yaşaya bilsə, yavaş-yavaş bu qəlb ilahiləşir və bu qəlb ilahiləşdikcə Allah təala öz düşmənlərinin nifrətini salır bu qəlbə. Və illa qəlb əgər xeyrxah qəlbə çevrilməsə, dost və düşmən meyarında da düzgün seçim edə bilməyəcək, düzgün ayırd edə bilməyəcək. Çünki sağlam qəlb deyil. Çox insanlar mən görmüşəm, düşmən məsələsinə çatanda öz şəxsi düşmənin ilahi düşmənə çevirir. Yox, şəxsi düşməni ilahi düşmənə çevirmə. Sən gərək şəxsi düşmən ilə ilahi düşməni ayırt edə biləsən. Ayırt etmək üçün insana qəlb lazımdır. Maraqlıdır, bir maraqlı məqam var. Bilmirəm, yeri var bunu bu canlı yayımda deyəm ya yox. Bəzi qövmlər var tarixdə, o cümlədən Yəmən əhlinə işarə olunur. Buyururlar, Yəmən əhli o kəslər idi ki, Həzrət Əlinin imamətinə və onun Allahın seçilmiş bəndəsi olduğuna qəlbən agahlıqları var idi. Yəni, tarixdə bəzi bu cür qeydlər var ki, bəzi insanlara sifariş olunur. Nur edin, görün, kimi daha çox sevirsiniz, kimə daha çox qəlbi bağlılığınız var, kimə daha çox qəlbi meyliniz var, o sizin imamınızdır. Bax, tarixdə belə bir məsələlər də var. İnşallah mən bunu çalışacağım. Gələn günlərdən müstənəd şəkildə tarixdən sizin üçün gətirim, burada qeyd edim. Əslində, imamətə insan qəlbən bağlanmalıdır. Qəlbi şəhadət verməlidir ki, o mənim imamımdır. Həzrət Əlinin baxın, fəzilətləri bu deyil ki, Peyğəmbərin yerində yata bildi. Çünki yerində yatdı, bəs bu onun fəzilətidir. Həzrət Əlinin fəziləti bu zahiri fəzilətlər deyil. Bunu bəzi vaxtı adi, imam olmayan insanların həyatında da görmək olar. Bir nəfər yaxşı bir insandır. Peyğəmbərin canını qorumaq üçün gedib onun yerində yata bilər. Necə ki, gündəmdə belə şəhidlərimiz var, görürük. Elə rahatdır ki, bir milləti, müsəlmanları, möminləri bəladan qutarsın. Həzrəti Əlinin əsasən böyüklüyü bilirsiniz nədədir, fəziləti bilirsiniz nədədir. Onun inşallah bu barədə biz sabah söhbət edərik ki, bunu yalnız qəlb başa düşür. Yəni, Həzrət Əlinin o ruhu nədir ki, onun üçün fəzilətdir. Onu daha çox biz başa düşməliyik. Artıq Həzrət Əlinin zərbət gecələri, dünən zərbət axşamı idi, şəhadət günlərindəyik. İnşallah biz sabahları Allahın izni ilə bu məsələ haqqında söhbət edərik ki, Həzrət Əlinin əsas fəziləti nədir ki, biz bir-iki dənə zahiri fəzilətlərə aldanmayaq ki, deyək elə budur və bizdən də söz güləşdirsin, desin, sonunda bir nəticə əldə etməyək. Həzrət Əlinin əsas fəzilətin inşallah biz sabah müzakirə edərik və o da maraqlı budur ki, o bəzən insan
onu düşünce ile tam derk edebilmir. Onu yalnız insan kalbi ile onu gerek yaşaya. Ne çok insanlar var ki, evvel Hazreti Ali'nin faziletin, onun hemen o hususiyetin kalben onu dadır, ona agah olur, son yani aşık olur ona ve sonra onun tarihin okuduğuca onun şahsiyetiyle daha da geniş tanış olur. Var böyle insanlar, aydındır. Kalben o rabite yaranır. Hoş o insanların halına ki, mübarek Ramazan ayında artık zemine yaranıp insan ac ve sus halda artık o ruhunda o sevdad yaranır ki Hazreti Ali'nin birbaşa hemen o faziletin menimsiye ve o fazilet ile hatta gıdalana insanın ruhu. Bak mühim budur, mühim meyar budur ki inşallah bu meyar hakkında ben sabah danışacağım ve maraqlı da budur. İnsanın özüne bicaneliği bu meselede özün daha çok gösterir. İnsan özüne bicanedir ya yok. Bak gör karşı sen bicanesen ya yok. Sonda bak bu esas meyar budur. İnsanın özüne karşı bicaneliğinin esas meyarı ve alameti alamet desi ve sonda hatta meyardır bu. Yani biz meyarı ne kimi qeyd elədik? Meyar buydu ki, insan hayatın hansı mərhələsində məhdud ola. Bəli, insan əgər Həzrət Əli meyarında, biz artık bunu meyara çevirəcəyik, əlamət də deyil, meyara çevrilir. Həzrət Əlinin meyarında əgər insan onu həzm edə bilsə, o hayatı mənimsəyə bilsə, artık bu insan özünə bicanəlikdən xaric olur. Yəni, özünə bicanəliyin ən mühüm amillerinden ve daha çok düzgün ifade edilmesi meyarı budur ki Hazreti Ali Aleyhisselam'ın meyarına satıp ya yok, onun yaşadığı hayatı hazmedebilir ya yok, onun faziletin hazmedebilir ya yok, onu inşallah ona göre de ki Peygamber buyurur ya Ali, seni mümin ve müttakiden başka insan sevebilmez ve seni kafir ve münafıkdan başka sana karşı gazablanabilmez. Yani meyar verir. Sonunda insanın özüne bicaneliğinin meyarı Hazreti Ali'nin vilayetinin meyarıdır ki inşallah ne manada inşallah biz bunun hakkında sabahları bəhs açarıq ve sabah da Qadr axşamıdır yeniden şehadet axşamıdır. İnşallah bu haqda mən xahiş edirəm fikrimizde olsun bu mövzuya dikkat edək inşallah. Artık vaxtımız bitdi. Günleri söhbətimizdə. Çünkü canlı yayın birinci dəfə kəsildi, ikinci dəfə yenidən qoşuldu. İnşallah suallarınıza mən qayıdıram. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Asif Mehdiyə bizə sual vermişdi ki, salam ustad, bir sualım var. Bir insan ki, hər ürəyi istədiyin yeyir isirsə, halal da olsa, bu mənfi bir şey deyilmi ki, əmmarə nəfsi böyütmüş olmur mu ki? Bəli, yəqinən belədir. İnsan qərq olduqca, hətta halalda yavaş yavaş insanı özünə biganə edir və bir növlən bir mənfi xüsusiyyətdir. Amma indi biz hardan bilək bir insan, baxın Asif Mehdiyev, mən sizə sual verirəm. Hardan bilək bir insan çox qərq olub maddiyyatda, hətta halalda, hardan bilək? Birinci pillədə meyar haramdır. Əgər bu haram edirsə, aydındır, haram edirsə, bu insan artıq qəlq olub deyə bilərik. Amma bir insan haramı tərk edirsə, biz haqqımız yoxdur deyəsən, niyə halal işi görürsən, niyə halal belə. Yox, əgər haram, birinci pillədə haramdır. Gələk biz haram ilə ölçək. Hünər yəni budur ki, insan haramı tərk edə bilə, aydındır. Haramda qərq olmağı tərk edə bilə. Ondan sonra buyururlar, bəli, ürəfalar, alimlər buyururlar ki, həsənatul əbrar, bəli, necədir o ifadə? Buyururlar, səyyiatul əbrar, həsənatul müqərrəbin. Yəni, yaxşı insanların yaxşı əməli,
müqərrəb insanların pis əməlidir. Bəli, belə bir mərhələ var. İnsan o qədər Allaha yaxınlaşır, günah əməlləri ki, tərk edir heç. Sonda hətta halallar da insan üçün bəzi vaxtın maneçiliyi töylədir. Necə ki, Rəcəbəli Xəyyatın həyatında qeyd edirlər. Bir acmışdım, bir dilim çörək yedim, doydum, amma yenə ürəyim istədi. İkinci dilim çörəyi yiyəndə bütün qapılar üzümə bağlandı. Nə verilmişdi, məndən alındı. Bəli, bu artıq insan bunu hiss edir. Əlbəttə, bunu biz istəmirik bu həddə burada söhbət edək, çünki biraz qorxunc olar, məsələ ağır olar. Bəli, insan mənəvi həyatı daha çox dadlıqca maddi həyatın halalı da gözündən düşür. Maraqlı budur. Mən istəmirəm bu söhbətə qədəm qoyam hələli və bəlkə də heç qoymayam qədəm. Çünki bizə ağır gələr. Nə qədər olmasa biz hələ halal həddində əgər halalın ləzzətindən keçə bilsik, hünər etmişik. Yəni haram həddində əgər biz mənəvi həyat ilə necə deyərlər, dəyişik edə bilsik, halal haram ilə dəyişə bilsik, o həddə hünər etmişik. Amma halal həddində biz gərək halalımızdan keçək, halal maddi nemətlərdən keçək. Bu bunu göstərir ki, mən yəni mənəvi həyatın, bərzəx həyatının dadını daha çox dadmışam. Axirətin dadını daha çox dadmışam ki, halalından keçə bilirəm və illə bu xətərlidir. Bunu üstadlar və ariflər çox icazə vermir. Hər kəsin tutumu var, aydındır. Və sən, mən haqqımız yoxdur. Bir nəfər günahı tərk edir, qayıdaq deyərsən, halalda qərq olmuşsan, pisdir bu. Onu deməyə haqqımız yoxdur. Məgər ki, o insan özü bir ancaqlığa çata sonda və qayıdıb deyək ki, bəli, artıq bu halal özü də məni Allahdan uzaqlaşdıra bilir və hətta harama tərəf qərq yönəldir. Bəli, sizin sözünüzdə belə bir nöqtə mən sonda deyə bilərəm ki, bəzi insanlar elə bilir, halaldır, gedir halalın dalıca, amma sonda o halal insana harama doğru yönəldir. Əslində, o halal deyilmiş. O, haram üçün müqəddimə olurmuş deyə ona da diqqət olunmalıdır. Elə bilirəm, bu həddə kifayət edər. Əziz Davud qardaş buyurur, Üstad, bəzən görürsən, bir nəfər deyir, mənim İmam Hüseynə məhəbbətim daha çoxdur. Başqa biri İmam Əlini deyir, başqa biri Həzrəti Əbəlfəzli deyir və s. Bunun hikməti nədədir? Bəli, bunun hikməti var. Diqqət edin. Biz qədr axşamı Allahın sifətlərin, əvvəl mən müqəddimə deyim, bu məsələni aydınlaşdırım. Qədr axşamı Allahın müxtəlif sifətləri ilə Allahın duasında hamısı Allahın sifətləridir, hamısı Allahı çağırmaqdır. Rəhman, Rəhim, Müsəvvir, müxtəlif sifətlər ki, yüzlərlə ad olur, düzdür. Bu adların hərəsində bir hikmət var. Əgər istəsək biz bunu maddi misal ilə əvəz edək, yəni bu adlar hansısa bir vitamini əvəz edir. İnsanın cismində müəyyən vitaminlərə ehtiyac var. A, B vitamini, C vitamini məsələn. Bu adlar həmin o vitaminləri doldurur, yerin doldurur, insanı qidalandırır vitamin baxımından. Eynən mənəvi baxımından da insanın ruhu, qəlbi müəyyən məqamlarda, müəyyən tutumlarda, müəyyən vitaminlər istəyir. Aydındır. Məsələn, bəzi insanlar, misal olaraq, Həzrət Əlini dərk edə bilmir. Misal olaraq deyəm, Həzrət Əlinin məqamını dərk edə bilmir. Agahlığa çatmayıb. Amma İmam Hüseyn məclisində bir roza eşidir. Həzrət-i Rüqəyyə rozasını eşidir. İmam Hüseyn Hüseyin bir anlıq ona çatır. İmamlığı, imamın necə deyərlər, ruhunun necə deyərlər, böyüklüyü ona çatır. Bir anlıq ona o agahlıq çatır. Və İmam Hüseyn ilə o elə bil ki, nəticə ala bilir. Bir növünə o vitamini əldə edə bilir. Bu cür rəvayətlər də var. Əlbəttə, nisbət verir aramıza İmam Sadiq əleyhissalama ki, buyurur, Kullu nasufunun nəcad. Əlbəttə, nisbət verilib bu rəvayət. İndi yəqinən belədir ya yox, oruc halındayım deyə, yəni bu cür yanaşmalıyam məsələyə. Buyurur, biz hamımız nicat gəmiləri,
Ama Hüseyin'in gəmisi daha da sürətlidir. Bəzi insanlar mənim kimi mənəviyyatı zəifdir, maddiyyata çox bağlıdır. Bəzi vaxtda tumu azdır deyə, amma İmam Hüseyin ki, rəhmətullahil vasiyədir, Allahın rəhmət, geniş rəhmətidir. Onun gördüyü bəla, müsibət, bütün insanlar üçün agahlıq həddində çatır insanlara agah olur, insanların qəlbin kövrələ bilir. Mən İmam Hüseyindən tez nəticə ala bilirəm. Amma adam da var əksinə, Həzrət Əlinin o böyük ruhu, o böyük məqamı, Həzrət Əlinin o şəxsiyyəti o insanı tutur. Bu da ola bilər. Bu sözdə həqiqət var, bəli. Bütün imamlara canım qurban, amma İmam Əli bir başqadır. Əsən, bu sizin sözünüz deyil, Davud qardaşım. Bu sizin sözünüz deyil, bu elə imamların öz sözüdür. İmamlar Həzrət Əlinin məqamını ayrı təvsif edib. Əsən, Həzrət Əli əmir-əl-müminindir. Yeganə, o kəs ki, müminləri əmiri ləqəbi Həzrət Əliyə şamildir. Nə İmam Həsən, nə İmam Hüseyin, nə İmam Səccad və heç bir imam. O ləqəbə yalnız əmir-əl-müminin, vəliyullah-il-əzəmdir. Allahın əzəm, əzəmətli vəlisidir. İmamət onun, necə deyərlər, ruhunda böyük bir, necə deyərlər, təsirə malikdir. Onun vilayəti bu kainatda böyük bir təsirə malikdir. Bu sizin sözünüz deyil. Bu elə imamların, amma maraqlı məqam da yenə budur ki, Həzrət Əli özü Peyğəmbərə pənah aparardı. Peyğəmbərin vilayəti və şəxsiyyəti bunlardan da, Həzrət Əlidən də yüksəkdir. Aydındır. Hətta bəzi müharibələrdə qeyd olunur, Həzrət Əli özü Peyğəmbərə pənah aparırdı. Peyğəmbərin ruhu daha çox tutuma malikdir və Allahın birinci yaradılışıdır və Allahın nurudur ki, əlbəttə Həzrət Əli həmsinin, yəni Peyğəmbərdə bu daha çox, necə deyərlər, özünü nümayiş etdirir. Bəli, Davud qardaşım, inşallah artıq vaxtımız bitir. Suallar olsa mən xidmət istəyəm. Sabahki bəhsimiz inşallah ümidvaram. Özünə biganə olan insanın mühüm meyarı, mühüm əlaməti ki, Həzrət Əlinin vilayəti. O haqda bir söhbət edək ki, o qəlb ilə ələ gələsi məsələdir. Çox mühümdür. İnşallah o haqda biz bəhs edərik Allahın hövlü qüvvəsi ilə. Allah sizdən razı olsun. Əgər sualınız yoxdursa, mən inşallah İmam Hüseyn əleyhissalama salam ərz edirəm və Ağa Əmir-əl-Möminin əleyhissalama təvəssül edirəm inşallah və canlı yayımı bağlayıram. Allah sizdən də razı olsun. Bismillahirrahmanirrahim. Allahümme l'an əvvələ zalimin zələmə həqqə Muhammedin və Ali Muhammed və ahirə tabi'in ləhu ələ zalik. Allahümme الإصابة التي جاهدت الحسين وشايعت وبايعت وتابعت على قتله اللهم لعنهم جميعا السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين إن شاء الله eğer sabahki canlı yayımımızda məddahlardan bir nəfər olsa ya İçin qardaşı ya da Davud qardaşın şeirlərindən istifadə edərik canlı yayımda sonda inşallah fürsət olsa Davud qardaşım mənə xəbər edər sabahları təvəssülümüz də olsun inşallah ya Əli ya Əmir-əl-Möminin ey Şah-ı Mərdan ağa Əmir-əl-Möminin inşallah Əli sevən ürəklərin həmişəlik səfası var. Əli sevən ürəklərin həmişəlik səfası var. Cahanda hansı millətin Əli təkin ağası var. İnşallah bu niyyətlə ki, sabahki canlı yayımda Ağa Əmir-əl-Möminin haqda, onun vilayəti haqqında ki, elə insanın öz biganəliyi o mövzu haqqında ona bağlılığı var, münasibəti var. O haqda söhbət edəcəyik və inşallah sabaha qədər sizinlə sağollaşıram.